Lənkəranda 4 yaşlı uşağın üstünə qaynar su dökülüb. Hadisə mayın 29-da axşam saatlarında rayonun Viyan kəndində baş verib. Ehtiyatsızlıqdan kənd sakini 4 yaşlı Elmar Mikaylının üstünə qaynar su dökülüb. Viyan kənd sakini 4 yaşlı uşaq gövdənin və hər iki aşağı ətrafın 2-ci dərəcəli termiki yanığı və yanıq şoku ilə təcili yardım şöbəsinə daxil olmuş. Xəstəyə ilkin zərri xidmət göstərilmiş. Yaralar birinci işlənilmiş, hal-hazırda xəstənin vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsində müalicəsi davam etdirilir.